İmişli şəhərində keçirilən çoxsaylı Novruz şənliklərinə biri də Elçin Uşaq Baxçasında təşkil olundu. Regionda ən gözəl şəraitə malik olan və müasir standartlara cavab verən körpələr evində bu tədbir yüksək səviyyədə keçdi. Baxçanın ixtisarət qrupları maraqlı proqramlarla etdilər. Mən çox sağ olun, Azərbaycana gəzdim. Dedilər, İmişlidə bir uşaq baxçası var. Oradakı balacalar da gözləyir. Mən də dedim, gəlim onların yanına, görüm onlar Kosara nə pay hazır edir. Ötən ilin oktyabr ayından fəaliyyət göstərən baxçada ana dilli qruplardan başqa rus və ingilis dilli qruplar da balaca fidanların xidmətindədir. Körpə balalar şənlikdə nümayiş etdirdikləri proqramları çocuklərdə də ifa etdilər. Balaca fidanların Novruz şənliyinə onların valideynləri də gəlmişdilər. Baxça yaranlığı gündən həmişə çalışmışdır ki, körpə balalarımıza yüksək səviyyəli qulluq edək, onlara vətənimizin layiqli övlad kimi yetişməsində kömək edək. Mən Azərbaycanın bütün vətəndaşlarını Novruz bayramı münasibəti ilə təbrik edir. Xalqımızın bütün sabahlarını aydın və işıqlı, bərəkətli, ruzulu olmasını arzu edirəm. Baxçanın müəlləmələri tədbirin daha da gözəl, rəngarəng alınmasında böyük rol oynadılar. Azərbaycan Life Writer imişli.